Salam əz izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Bu gün sizinlə armud mürəbbəsinin hazırlanması reseptini paylaşıram. Öncədən yuyub təmizlədiyim armudların qabıqlarını soyub içərdəklərini təmizlədikdən sonra doğrayıram. 1 kq armudun üzərinə 750 q şəkər tozu əlavə edib qarışdırıram. 1 saat gözləyirəm ki, armudlar öz suyunu versin. Armudlar suyunu salandan sonra ocağın üzərinə alıb az istilikdə şəkər tozu tam əriyinə qədər qarışdırıram. Qaynamağa başladığıda çay qaşığının 1/3-i qədər limon duzu əlavə edirəm. Armud mürəbbəsinin hazırlanma müddəti 30-40 dəqiqə ərzindədir. Bu müddət ərzində armudlar yumşayıb armud mürəbbəsi halına gəlir. Artıq armud mürəbbəsi hazırdır. Zövqə görə siz istəsəniz vanil də əlavə edə bilərsiniz. Və sonda həmişə olduğu kimi unutmayın, kanala abunə olmaqla və videoları bəyənməklə Məni dəstəkləyir və önə çəkirsiniz. Allahə əmanət olun. Növbəti videolarda görüşmək diləyi ilə.